Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən çox dadlı, çox ləzzətli və qeyri-adi bir tümbəki dolması hazırlamışam. Hansı ki, əminəm ki, 100% hazırlasanız, əgər hər zaman hazırlayacağınız bir təam olacaqdır, mütləq və mütləq şəkildə hazırlayın. İnanın Allah, o qədər ləzzətlidir ki, o qədər dadlıdır ki, heç tənək dolması, kələm dolması, yəni bu dolmanın yanında dadsız qalır. İndi isə keçik hazırlama qaydasına. Lazım olan ərzaqlar, demək, mən soğanın 2 ədəd, 2 baş soğan ət maşından keçirtdim. Haradasa 200 qram quyruğu ət maşından keçirtdim. Keşni şüyüb nanəni doğradım. Bir ovuc şabaldı, pişmiş şabaldı, yəni doğradım. Mən dondurucuda saxladığım şabald videonun alt bölümündə linkini qeyd edəcəm. Ondan istifadə etdim. Düyü, yumru düyü, sarı kök, qara istiot, quru nanə, duzdan istifadə etdim ədvi olaraq. Bir də heyva lazım olacaq. Toyuğun əsas isə toyuğun döşətini, baxın belə uzun-uzun filesini langet şəklində uzunlamasına doğruyuram və onu langet şəklində gətirəm. Videonun alt bölümündə langetin hazırlamasını qeyd edəcəm. İlk öncə içliyi hazırlayıram. Çəkilmiş soğanı, quyruğu, düyünü, şabalıdı, göyərtini və ədvaları bir-birinə qatışdırıb, eyni kütlə halına gələnə qədər qatışdırıram. Sonra döyülmüş langetlərin üzərindən çox xəfif duz səpirəm və içliyi üzərlərinə qoyaraq, belə daha rahat olur. Mən 4 dənə, 5 dənə langeti belə düzürəm taxtanın üzərinə və tez-tez bükürəm. Və belə çox rahat və sadə şəkildə bükürəm. Narahat olmayın, qıraqlarından heç nə tökülməyəcək, yəni düyüsü. Ola bilsin xırda 2-3 düyü tökülsün qırağından, o da yəni görüntünü itirməyəcək, narahat olmayın. Və beləcə bükürəm. Bir şeyi nəzərinizə çatdırım ki, langetlər çox nazik olmalıdır. Yəni, toyuğun döşətini çox nazik şəkildə, yəni langet halına gətirin ki, pişdiyi zaman ət bərkiməsin. Nazik olduqda ət də yumşaq, yəni qalacaq. Baxın, mən tam hazır etdim bu şəkildə, yəni bir qədərini mən dondurucuda saxlayacağım, bu qədərini isə mən hazırlayacağım. Lazım olanda çıxarıb dondurucudan, yəni hazırlayacağım. Dolmaları qazana yığıb, üzərindən heyva dilimlərini düzürəm. İndi mövsümüdür, çox ləzzətli bir tamı olur. Heyvanın bütün dolmaların, yəni kələm dolmasının üzərində də çox ləzzətli bir dad verir. Bu dolmaya xüsusi ləzzət verir. Heyvaları düzdükdən sonra üzərindən boş qap, yəni bağlayıram. Yarım stəkan suya 2 xörək qaşığı duru yağ, yarım çay qaşığı sarı kök və duz əlavə edib. Yaxşı-yaxşı qatışdırıb qazana əlavə edirəm. Və 45 dəqiqə vamxodda pişməyə qoyuram. Və 45 dəqiqə tamam oldu. Dolmam artıq hazırdır. Ətri bütün evi bürüyübdür. Heyvalar pambıq kimi pişibdir. İndi mən üzərini də narla, şüyüdlə bəzədim və sizə göstərirəm ki, necə dolmalar pişmiş vəziyyətdə necə görünürlər, çox ləzzətli görünürlər, çox dadlıdırlar, həddən artıq dadlıdırlar. İndi mən sizə kəsib içini də göstərəcəm, içi necə görünür. İstidir, hal-hazırda yəni qazandan isti-isti çıxartdım. Bir az yəni soyduqdan sonra daha da yəni necə deyim sizə, yəni tökülmür də, yəni içlik bir az özün bərkidir. Bıçağa ehtiyac yoxdur, yəni çəngəllə də çox rahat şəkildə əti çıxartmaq olur. Sadəcə olaraq mən kəsib bıçaqla içini göstərəcəm indi sizə. Heyvanı görürsünüz necə pambıq kimi, yəni əriyibdir demək olar. Bu da içlikdir. Görüntüsü də çox gözəldir. Yəni sizin bütün məclislərinizdə, bütün özəl günlərinizdə sevə-sevə pişirəcəyiniz bir təam olacaq. Mütləq hazırlayın ki, siz də bu möhtəşəm dadı, ləzzəti biləsiniz və inanın ki, hər zaman edəcəyiniz bir yemək olacaq inşallah. Bu qədər. Bu da mənim sizə təqdim etmək istədiyim bir növbəti ləzzətli yemək idi.
Yüz haqqınızı halal edin. Allah hər kəsin süfrəsini bol ruzu bərəkətli etsin. Heç kəsin gözü, heç kəsin qazanda qalmasın inşallah. Əgər videonu bəyənsəniz, abunə olub like etməyi unutmayın. Şərhlərinizi gözləyirəm. Sağ olun, salamatla qalın.